Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Tanıyanlar bilir ki hayatımın 26 ili Tri'ye bağlıdır. Ve bu iller ərzində çok az müddət işsiz kaldığım vaxtlar olub. Uzağı bir ya, iki ay. Müxtəlif rəhbərlərlə çalışmışam təvə fəaliyyətim dönəmində. Nizami Xudiyev, Etibar Babayev, Vahid Mustafayev, Vagif Mustafayev, Mirşahin Ağayev, İsmət Səttarov, Rəşad Məmmədov, Müşfiq Hətəmov. Heç biri ilə hansısa bir problem, qalmaqal, xoşa gəlməz nəsə yaşanmayıb. Hər biri ilə olduqca xoş münasibət, hətta bəziləri ilə dost münasibətimiz olub və bugün də var. Hər birinə saygılar. Pravdaz xəbər verir ki, bunu teleaparıcı Rövşənə Ağa Səhqızı deyib. Zaten işlədiyim mühitdə qalmaqaldan, söz-söhbətdən uzaq gəzən insanam. Boğazımızdakı reyting kəndiri ucbatından bəzi qalmaqallı verilişlərə müəlliflik etmək zorunda qalmağıma baxmayın. Tələb belədir. Televiziyalardakı transfer məsələsinə gəlincə bu həmişə olub və çox normaldır. Səhər tamaşacıya bir kanaldan günaydın deyən, sabah ayrısından gecəniz xeyir söyləyə bilər. Hamı ölənə kimi bir yerdə qalmır ki. Təvə rəhbərləri də eləcə. Kreslo ömürlük miras deyil təbii. Kreslonu nə evindən kimsə gətirib, nə də gedəndə kimsə dalına şəlləyib aparıb. Şəlləyib aparacağı ya sevgi olacaq, ya nifrət. Andıra qalmış kresloda fırlanan adam da elə gicəllənir ki, hardan gəldiyi, necə gəldiyi tamam silinir beynindən. Peşəkarlara bu arada təzim. Təsadüflərə sözüm yox. Xülasə. Peşəkar dostlarıma son günlər göstərdikləri həmrəyliyə və dəstəyə görə dərin təşəkkürümü bildirirəm. Gün ərzində saysız gələn zənglər, dəstək simsləri. Xəbərim hətta olmadan saytlarda verilən yazılara görə ayrıq-ayrılıqda hər bir jurnalist həmkarımın əlini sıxıram. Məhz peşəkar əhli qələmə cani könüldən minnətdaram. Belə birlik göstərsək kimsə əkefin belə istəyir, əyin qurbanı olmaz əmin olun. Teleaparıcı əlavə edib. Qeyd, teleaparıcı bir neçə gün öncə uzun illər çalışdığı Əspaz ƏTV ilə yollarını ayırıb. Qeyd, teleaparıcı bir neçə gün öncə uzun illər çalışdığı Əspaz ƏTV ilə yollarını ayırıb.